Sonra şiddet sonra. Azərbaycan Respublikasına rəsmi səfərə gələn Qırğız Respublikasının prezidenti Sadır Japarovun aprelin 20-sində rəsmi qarşılanma mərasimi olub. Azərtaç xəbər verir ki, hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Qırğız Respublikasının prezidentinin şərəfinə Fəxri Qaraoğlu dəstəsi düzülüb. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Qırğız Respublikasının prezidenti Sadır Japarovu qarşılayıb. Fəxri Qaraoğlu dəstəsinin rəisi Qırğız Respublikasının prezidentinə raport verib. Prezident Sadır Japarov Azərbaycan əskərlərini salamlayıb. Prezident İlham Əliyev və Prezident Sadır Japarov Fəxri Qaraoğlu dəstəsinin qarşısından keçiblər. Qırğız Respublikasının və Azərbaycan Respublikasının dövlət himnləri səsləndirilib. Azərbaycan nümayəndə heyəti Qırğızistan prezidentinə, Qırğızistan nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olunub. Fəxri Qaraoğlu dəstəsi hərbi marşın sədaları altında Azərbaycan prezidenti İlham Əliyevin və Qırğızistan prezidenti Sadır Japarovun qarşısından keçib. Azərbaycan dövlət başçıları rəsmi foto çəkdiriblər.